27 sentyabr anım günündə Dövlət Sərhəd Xidmətinin rəisi, General-Polkovnik Elçin Quliyev son dərəcə maraqlı, sensasyon bir açıqlama verib. Prezident İlham Əliyevin Ali Baş Komandanlığı altında gerçəkləşdirilən mühüm ideya və yanaşmalar Azərbaycan sərhədçilərinin düşmən üzərində böyük səfərin əldə olunmasında yüksək səviyyəli iştirakına zəmin yarattı deyən Elçin Quliyev qeyd edib ki, 2020-ci ilin sentyabr ayında İlham Əliyev Ermənistan Silahlı Qüvvələrinin döyüş aktivliyinin qarşısının alınması, mülki əhalinin təhlükəsizliyinin təmin edilməsi məqsədilə silahlı qüvvələrimizə əks-hücum əməliyyatlarına başlanılması barədə döyüş tapşırığı verdi. Döyüş əmrini alan Dövlət Sərhəd Xidməti dərhal bütün qüvvə və vasitələrini tam səfərbər etdi. İlkin olaraq Azərbaycan sərhədçiləri döyüş əməliyyatlarına Kəlbəcər istiqamətindən başlamalı idilər. Döyüşlər başladıqdan sonra Prezident İlham Əliyev keçirdiyi xidməti döyüş müşavirəsində böyük sərkərdəlik məharətini nümayiş etdirərək hücum istiqamətimizi dəyişdi. Sərhədyanı və Araz çayı boyu hərəkətə keçməyi əmrini verdi. Nəzərə çatdıraq ki, vətən müharibəsi zamanı və postmüharibə dövründə xəbərlər yayılmışdı ki, döyüşün ilk günlərində Kəlbəcər istiqamətindən əməliyyatlara başlamaq kimi yanlış. Taktikanı o vaxt Müdafiə Nazirliyinin baş qərargah rəisi olan Nəcməddin Sadıqov qurubmuş. Buna döyüş əməliyyatları üzrə məsul generallar etiraz etsə də, Nəcməddin Sadıqovun ilk gün öz fəaliyyət edərək, döyüş əmri verdiyi və bir qrup hərbçimizin təxribata məruz qalmasına bahiskar olduğu haqda daha əvvəllər də qeyri-rəsmi şəxslərin açıqlamaları olub. Bir çoxları bunu Nəcməddin Sadıqovun 5-ci kolon təmsilçisi kimi təxribatı hesab edir. Elçin Quliyevin açıqlamasından bir daha aydın olur ki, Ali Baş Komandan bu taktikanı ilk gündəcə dəyişib və dərhal bütün əməliyyat planını şəxsən öz nəzarətinə alıb və bütün döyüş taktikalarını özü qurub. Bir faktı qeyd edək ki, döyüşlərin ilk günlərindən şübhəli fəaliyyəti ifşa edilən Nəcməddin Sadıqov təcrid edilib, döyüş əməliyyatından uzaqlaşdırılıb. Ancaq görünən budur ki, hərbi cinayət hesab oluna biləcək davranışlarına rəğmən Sadıqov hələ də məsuliyyətə cəlb olunmayıb. Bunun səbəbi nədir? Onu qoruyan kimdirmi? Axaras xəbər verir ki, hərbi ekspert Polkovnik Rövşən Məhərrəmov Musavat.com-a açıqlamasında Müdafiə Nazirliyində əməliyyat paketi hazırlandığını və saxlanıldığını bildirib. Müharibə başladığı halda əvvəlcədən hazırlanmış xəritə üzərində planlar olur. Bu planları, xəritələri Baş Qərargah rəisinin tabiliyində olan Baş Əməliyyat İdarəsi hazırlayır. Döyüş başladıqda plana uyğun olaraq əməliyyatlar həyata keçirilir. 27 sentyabrda Ermənistan-Azərbaycan ordusunun bölmələrinə qarşı geniş miqyaslı hücuma başlayanda Müdafiə Nazirliyinin baş qərargahında ya nəzərə almamışdılar ki, Ağdərə istiqamətində düşmənin 21 mindən artıq canlı qüvvəsi var idi. Ağır texnikaları bu istiqamətdə daha çox cəmləşmişdi. Ərazi həddən artıq minalanmışdı. Düşmən çox güclü mühəndis istehkam işlərini burada həyata keçirmişdi. Bəlkə də ordumuzu elə ilk günlərdəcə ağır itkilərə məruz qoyub məğlubiyyətə uğratmaq üçün Baş Qərargah rəisinə tabi olan Baş Əməliyyat İdarəsi qəsdən əməliyyatlara məhz bu ərazidən başlamaq planını hazırlamışdı. Əməliyyat planını Baş Qərargah rəisinin xəbəri olmadan, onun təsdiqi olmadan hazırlamaq mümkün deyil. Deməli, Murovdağ silsiləsindən Ağdərə istiqamətinə əməliyyat planı, məhz bu ərazidən ilk olaraq əməliyyata başlamaq planı xəyanət olub. Xatırlayırsınızsa, müharibənin ilk günündə xəbərlər gəlməyə başlamışdı ki, ordumuz Kəlbəcər istiqamətində döyüşür və ilk gündə xeyli sayda canlı itkilər var. İndi General-Polkovnik Elçin Quliyevin açıqlamasından məlum olur ki, bəli, əməliyyat bu ərazidən başlayıbmış, ancaq təcili surətdə əməliyyat planına Ali Baş Komandan tərəfindən kəskin dəyişiklik edilib və məhz bundan sonra ordumuzun uğurları başlayıb, zəfər yolu üzümüzə açılıb. Demək belə çıxır ki, Nəcməddin Sadıqovun planının üstündən ən yüksək səviyyədə xətt çəkilib. Mən aldığım məlumata görə, Nəcməddin Sadıqov 1-ci Ordu Korpusunun komandiri General Hikmət Həsənova belə göstəriş veribmiş. Lakin Hikmət Həsənov Ali Baş Komandan İlham Əliyevə vəziyyəti məruzə edərək deyib ki, Nəcməddin Sadıqovun irəli sürdüyü əməliyyat planı ilə hərəkət edilsə, itkilərimiz çox olacaq. Hikmət Həsənov və hava hücumundan Müdafiə Hərbi Hava Qüvvələrinin komandanı General Tahirov məhz bundan sonra döyüş əməliyyatlarının gedişi zamanı Nəcməddin Sadıqov tərəfindən vəzifələrindən kənarlaşdırılıblar. Prezident İlham Əliyevə bu barədə xəbər çatan kimi hər iki generalı öz vəzifələrinə qaytarıb və əməliyyat planını dəyişdirərək döyüşlərin Araz boyu istiqamətindən aparılması bu əməliyyata uyğun olaraq həyata keçirilib. Nəcməddin Sadıqov isə faktiki olaraq həmin andan vəzifə səlahiyyətlərindən məhrum edilmişdi. Azərbaycan ordusunun qələbəsində haqqında söhbət gedən əməliyyat planının prezident tərəfindən dediyimiz istiqamətdə dəyişdirilməsinin çox ciddi rolu olub. Rövşən Məhərrəmov vurğulayıb ki,
Nəcməddin Sadıqov və onun bacısı oğlu General Ramin Əsgərov Rusiyadakı müəyyən hərbi siyasi dairələrin müdafiə etdiyi, qoruduğu, həbsinə imkan vermədiyi barədə dəfələrlə mətbuatda yazılar dərc olunub, açıqlamalar verilib. Mənim özüm də bu barədə açıqlamalar vermişəm. Onların cinayət xarakterli bu və ya digər çoxsaylı əməllərə yol verdikləri haqda dəfələrlə yazılıb deyilib. Lakin bugünə qədər ancaq vəzifələrindən uzaqlaşdırılmaqla cəzalandırılıblar. Hazırda ordumuzda zaman-zaman baş verən müəyyən proseslər barədə hüquqi araşdırmalar aparılır, vaxtaşırı həbslər həyata keçirilir. Bu araşdırmalar hələ bitməyib. Məncə tam şəkildə araşdırmalar başa çatdıqda, əgər Nəcməddin Sadıqovun cinayətə yol verdiyi sübuta yetirilsə, ona qarşı hüquqi müstəvidə ciddi tədbir görülməsi qaçılmaz olacaq. Bəli, Azərbaycanda 5-ci kolon fəaliyyət göstərir. Onlar bütün gücləri ilə proseslərə mani olmağa çalışırlar. Ötən gün Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində ordumuzun əskərinin yaralanmasına cavab atəşi nəticəsində məhv edilən 3 erməni hərbiçidən biri zabitdir. Axaras xəbər verir ki, bu barədə Ukraynanın Rubar hərbi Telegram kanalı məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun 28 sentyabr Kəlbəcər rayonu istiqamətində Ermənistan ordusunun təxribatını uğurla dəf etdiyi zaman məhv edilən 3 erməni hərbiçisindən biri həmin istiqamətdə dislokasiya olunmuş erməni batalyonunun komandiri imiş. Rıbarın bu məlumatını ermənistanlı siyasi fəal Mika Badalyan da öz səhifəsində bölüşüb. Qeyd edək ki, Ermənistan Müdafiə Nazirliyi 3 hərbiçisinin məhv edildiyini açıqlasa da, onların adını və rütbəsini elan etməyib.